Hər vaxtınız xeyir ölkədə və dünyada bu saat olan ən vacib hadisələrə dair xəbərləri təqdim etdik. Mirçə TV-nin studiyasında Leyla Səmməndər. Azərbaycan Respublikasına rəsmi səfərə gələn Bulqaristan Respublikasının prezidenti Rumen Radevin rəsmi qarşılanma mərasimi olub. Bu barədə prezidentin mətbuat xidməti məlumat yayıb. Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğan bugün Azərbaycanın baş naziri Əli Əsədovu qəbul edəcək. Report xəbər verir ki, bu barədə Anadolu məlumat yayıb. Görüş Ankaradakı prezident iqamətgahında baş tutacaq. Qeyd edək ki, Əli Əsədov mayın 7-sində Türkiyəyə rəsmi səfər edib. O bugün Ankarada Türkiyə-Azərbaycan biznes forumunda iştirak edəcək. Səfər çərçivəsində Azərbaycanın baş nazirinin Türkiyənin vitse prezidenti Cevdet Yılmazla da görüşü olacaq. Slovakiyada müdafiə sənayesinin inkişafını dəstəkləmişəm. Cənab Prezident İlham Əliyevlə bəzi layihələri müzakirə etdik. Bunu Slovakiya Respublikasının baş naziri Robert Fico Azərtaca və Aztefəyə müsahibəsində deyib. Onun sözlərinə görə texnologiya Slovakiyadan, maliyyə isə Azərbaycandan olacaq. İstehsal ediləcək silahlar ya ixrac olunacaq, ya da Azərbaycanda qalacaq. Bildiyimiz kimi, Ukraynadakı müharibə parametrləri tamamilə dəyişib. Hazırda silahlarla bağlı ciddi çatışmazlıq var. Bunu edə bilsək, hər iki ölkə üçün faydalı olacağını düşünürəm. Zaqatalada əksər dönərxanaların fəaliyyəti dayandırılıb. Buna səbəb ötən gün 40 nəfərə yaxın sakinin toyuq dönərindən zəhərlənməsi göstərilir. Bizim media xəbər verir ki, ötən gün günün ikinci yarısından başlayaraq gecə saatlarına kimi Zaqatala rayon mərkəzi xəstəxanasına müxtəlif yaş qruplarına aid 40 nəfərə yaxın insan toyuq dönərindən zəhərlənməsi faktı əsasında müraciət edib. Müraciət edənlər arasında 5 nəfərin az yaşlı olduğu bildirilir. Məsələnin ciddiliyi nəzərə alınaraq rayon prokurorluğunda araşdırmalar başlanılıb. Qida Təhlükəsizliyi Agentliyinin nümayəndələri rayona ezam ediliblər. Rayon mərkəzi xəstəxanasından bildirilib ki, müraciət edən pasiyentlərə tibbi yardımlar göstərilib, müayinə və müalicələrə cəlb olunublar. Ötən gün Bakıda Səbail rayon arasında yerləşən məşhur otellərin birində 4 nəfər zəhərlənib, onlardan ikisinin həyatını xilas etmək mümkün olmayıb. Digər 2 nəfər isə xəstəxanaya yerləşdirilib. Kliniki tibb mərkəzinin mətbuat xidmətindən Lentazın sorğusuna cavab olaraq bildirilib ki, mərkəzin toksikologiya şöbəsinə hospitalizasiya olunan 2 nəfər kişi cinsli şəxsin müalicələri reanimasiya şəraitində davam etdirilir. Onların vəziyyətləri ağır stabil qiymətləndirilir. Xatırladaq ki, dostlar otelin restoranında özləri ilə gətirdikləri blackjack viskisini içiblər. Həmçinin orada aldıqları yemək və meyvələrlə qidalanıblar. Bir qədər sonra özlərini pis hiss etməyə başlayıblar və vəziyyətləri ağırlaşır. Bugün UEFA Çempionlar Liqasının yarım final mərhələsinin ikinci oyunu İspaniyada keçiriləcək. Misyas xəbər verir ki, burada yerli Real Madrid klubu Almaniyanın Bayern Münxen komandasını qəbul edəcək. Bildirilir ki, maç Bakı vaxtı ilə saat 23:00-da başlayacaq. Qeyd edək ki, Almaniyada keçirilən ilk qarşılaşma 2-2 hesabı ilə başa çatmışdı. Məlumata görə bu oyunun qalibi Çempionlar Liqasının final mərhələsinə vəsiqə qazanacaq. Belə hörmətli tamaşaçılar, bugünlük bu qədər. Sizə videolarımızı bəyənib YouTube kanalımıza abunə olmaq unutmayın. Belə də həm videolarımızın daha geniş auditoriyaya çatmasına yardımcı olacaqsınız, həm də xəbərlərimizi vaxtında və operativ şəkildə izləyə biləcəksiniz. Sağ olun, salamat qalın.